Paytaxtın 8 noyabr prospektində uzun illər istismar olunaraq qəzalı vəziyyətə düşmüş su və kanalizasiya xətləri dəyişdirilir. Yeni su xətlərinin çəkilməsi magistral su kəmərlərində qəza hallarının aradan qaldırılması ilə yanaşı ətraf ərazilərin içməli su təchizatını yaxşılaşdıracaq. Artıq prospektdən keçən kanalizasiya kollektorunun qəzalı hissəsi dəyişdirilib. Bu məqsədlə zıx nasos stansiyasından yeni kollektor inşa edilib. Tədbirlər planında nəzərdə tutulan işlərin qısa müddətdə başa çatdırılması nəzərdə tutulur. 8 noyabr prospektində Nizami parkından Corat küçəsinə qədər 2800 metr su xəttinin çəkilməsi işləri yekunlaşmaq üzrədir. Eyni zamanda Əbilov küçəsindən Naxçıvan dairəsinə qədər 602 metr yeni su xəttinin çəkilməsi işləri də tamamlanıb və qoşulma işlərinə hazırlıq gedir.